Salam, mən Toğrul Ömərov, uşaq cərrahı. Bu gün sizə etdiyimiz bəzi uşaq cərrahı xəstəlikləri haqqında məlumat verəcəm. Bunlar öncəliklə yeni doğmuşların xəstəlikləridir, döş qəfəsində olan patologiyalardır, hansı ki ağciyərlərdə, qida borusunda olan problemlər, qida borusunun atreziyaları, ağciyərin anadan gəlmə kistləri, döş qəfəsində yerləşən şişlərdir. Qarın boşluğu orqanlarında qaraciyərin, dalağın kistləridir, mədənin 12 barmaq bağırsaq, nazik bağırsaq anadan gəlmə atreziyaları, bağırsaq keçməməzlikləri istər qazanılma ola bilər, istər anadan gəlmə ola bilər. Yoğun bağırsaqda qəbizlik yarada bilən patologiyalar hansı ki hiş burun xəstəliyidir. Biz vurğuladığımız bütün xəstəliklər cərrahi xəstəliklərdir. Bağırsağın iç-içə girməsi invaginasiyadır, appendikulyar çıxıntının iltihabı appendisit dediyimizdir, qarın boşluğunun müxtəlif nahiyələrində kistlərdir, istər travmatik olan bir kistlərdir, mədə-altı vəzinin kistləri, məsələn travma nəticəsində yarana bilir. Qaraciyər öd yollarının xəstəlikləridir və uroloji xəstəliklər içində hidronefroz böyrək genişlənməsi, vezikouretral reflüks, sidik hissəsindən böyrək geri qayıtması, ən sadə enməmiş xaya, kriptarxizm, hidroseli xaya suyun yığılması, hipospadiya ən çox yayılan sidik kalan anomaliyası, epispadiya və ən ağır hallardan biri isə sidik hissəsində ekstrofiya və digər xəstəliklərdir ki, biz bunlarla geniş şəkildə məşğul oluruq.